Bakıda baytarlıq elminin inkişaf istiqamətlərində innovasiyaların tətbiqi mövzusunda beynəlxalq elmi praktiki konferans keçirilir. Konferans mərhum akademik Yaqub Hacıyevin və professor Nəriman Şirinovun 90 illik yubileylərinə həsr olunub. Kənd Təsərrüfatı Nazirliyinin Baytarlıq Elmi Tədqiqat İnstitutunun təşkilatçılığı ilə baş tutan tədbirdə xarici ölkələrdən alimlər, mütəxəssislər, quşçuluq və heyvandarlıq təsərrüfatlarının baytar həkimləri, menecerlər, sahə və rayon həkimləri iştirak edir. Konferans noyabrın 26-sında başa çatacaq. Baytarlıq elmində innovasiyaların tətbiqi mövzusunda Rusiyadan dəvət olunmuş elm müəssisələrindən deməli mütəxəssislərin təqdimatları keçiriləcək və 26-sına bu konfransa dəvət olunub böyük quşçuluq və heyvandarlıq təsərrüfatlarının baytar həkimləri, menecerləri, rayon baytar həkimləri, sahə həkimləri. Yəni bu yeniliklərlə onları tanış edəcəklər təqdimat formasında.